Erməni məmurdan sensasyon açıqlama. Zaman-zaman İrəvanın qədim Azərbaycan torpağı olduğunu ermənilər də etiraf edib. Ancaq məhz bu ərəfələrdə erməni məmurun bunu etiraf etməsi sözün əsl mənasında sensasiya sayıla bilər. Konkret az xəbər verir ki, İrəvan administrasiyasının arxitektoru verdiyi müsahibədə bildirib ki, İrəvan qədim tarixə malikdir və ermənilər bura gəlmədir. Ermənistanda Sovet hakimiyyəti qurulduqdan sonra bura erməni arxitektor göndərilir. Sankt-Peterburqda təhsil almış memar Aleksandr Tamanyan şəhərin bütün tarixi izlərini məhv edir. Yeni kiçik paytaxt salır.